Cənab Əli ba başqandan. Cənab prezidentimiz, mən buradan sizə səslənirəm. Mən Cəllabad rayonu Günəşli kəndində yaşayıram. Apposov Ruslan Mətləbovlu. Sentyabrın 21-nə döyüşlərə yəni, 21 də olmuşam. Yəni 21-i çağırıblar məni, getmişəm. Ayın 9-u, Oktyobrun 9-u yaralanmışam. Oktyobrun 24-də gəlmişəm evə. Xəstəxanadan çıxıb evə gəlmişəm. Mən getdim Papalına. Papalında mənə yazdılar, sol tərəfin işləmir, sağ gözün görmür, məni heç yerə dəşə götürmədilər. Bir dənə anam var, bir dənə yoldaşım var. 3 nəfərük ailədə. Evin başıma uçur. Yaşat fonduna yazmışam, zəng eləmişəm. Hər şey atmışam, maraqlanan yoxdur. Rayonun icra hakimiyyəti marağlanmır. Ancaq oturublar orada müftə maaş yesinlər. Niyə görə? Nə? Nə səbəbə? Biz yedə gəl ilə gələyir dirənə tutaq yaxalarından. Ön gedirəm icra hakimiyyətinə deyirəm: "Mənə niyə gəlmir marağlanmırsınız? Gələyin də biz gələsizlən deyə dərdimizi sərinizi. Dedim sizin borcunuzdur. Bizim dedim ali başkomanda nəmr elib qazilərə qayğı göstərdin." Yen yəni, maraqlanan yoxdur, bir sözünə maraqlanmırlar. O, o həddə gəlmişəm özüm assam öldürəm. Bax, yəni Allahımıza and olsun, atamın qəbrinə and olsun, yəni o həddə çatmışəm özüm assam öldürəm. J bezmişəm həyatdan. İştəyə bilmirəm, anamı, yoldaşımı saxlaya bilmirəm. Nağıyırım, kimə deyim dərdimi? Evin başıma uçur. Hara gedim?